Azərbaycanın bir qrup tanınmış jurnalistləri Rusiya Federasiyasının Azərbaycandakı səfirliyinə müraciət ünvanlayıb. Səbəb Rusiyaya məxsus İskəndər operativ taktiki raket kompleksinin Şuşada aşkarlanmasıdır. Yeni Müsavat Media Qrupun rəhbəri Rauf Arifoğlu Reala müsahibəsində bildirdi ki, bu məsələ cəmiyyətdə xeyli sual doğurur. Necə olur ki, Rusiya silahlı qüvvələrinin istifadəsində, arsenalında olan bir raket Şuşa şəhərində qalıqları tapılmaqla ortaya çıxır. Bu, çox ciddi bir narahatçılıq verir. Çünki M modifikasiyalı raketlər ancaq və ancaq Rusiya ordusunun arsenalında olur. İxrac olunan raketlərin, mən səhv etmirəmsə, modifikasiyası Y-dir. Ermənistana verdikləri, deməli, İskəndər raketləri, Rusiya ordusunun ixrac etdiyi raketlər başqa bir modifikasiyadadır. Bu çox ciddi narahatçılıqlar, şayələr, şübhələr doğurmaqdadır və biz məhz buna görə 16 mart tarixində Şuşa şəhərində Azərbaycanın müvafiq qurumları tərəfindən tapılan İskəndər raket kompleksindən atılmış raketin qalıqları haqqında izahat tələb elədik ki, Rusiya səfirliyi müvafiq qurumlar qarşısında həm Rusiya Xarici İşlər Nazirliyi, həm də Rusiyanın Müdafiə Nazirliyi qarşısında məsələ qaldırsın. Düzdür, Rusiyanın Müdafiə Nazirliyinin təmsilçisi bu barədə danışıb, izahat xarakterli kiçik bir açıqlamayla çıxış eləyib. Amma bu cür mühüm məsələ, bu cür mühüm iddialar, dünya mediasında da mühüm iddialar ortaya çıxaran məsələ istiqamətində heç bir tədqiqat başlanmayıb. Rusiya silahlı qüvvələrinin arsenalında olan İskəndər raketlərinin Şuşada, Azərbaycanın deməli əməliyyat keçirdiyi bir sahədə nə işi var? Oraya, Şuşaya o raketi kim atıb? Nə zaman atıb? Nə üçün atıb? Bütün bu suallara cavab verilməlidir. Azərbaycan tərəfi bu məsələdə olduqca səbirli davranıb, olduqca təmkinli davranıb, belə ki 16 mart tarixində tapılmasına rəğmən 2 aprelə qədər təhqiqat işləri gedib, dəqiqləşdirilib. Bu modifikasiyalı raketlərin Şuşada tapılmasından sonra onun qalıqları üzərində iş aparılıb, nəhayət möhtəbər sübutlar əldə ediləndən sonra bu barədə rəsmi açıqlama verilib. Xatırladaq ki, raketin qalıqları hələ martın 15-də aşkar edilib. Lakin Azərbaycan tərəfi bu qalıqların məhz İskəndər M operativ taktiki raket kompleksinə mənsub olmasını yalnız hərtərəfli ekspert təhlilindən sonra elan edib.